Allah sen eto. Allah sen eto. Allah sen sana. Allah sana. Ala bayram. Ala Sami. Mali. Ştraflar sahi. Allah sana ey bayram ey Allah sana. Allah sen eto. Bizde bizde. Ala Sami. Ala sen eto. Geçe. Geçe bayram geçe. Yaxşı yaxşı düşmə geçədir. Allahsan.
Qəşəydi, qəşəydi, baram, ayalasan. Əlasan Sami. Qəşə Samir, qəşə. Əlasan Sami, əlasan. Əla etdi o. Oyna, oyna. Oyna, oyna. Oyna danışma. Əlasan Sami.
Əlasan Eto. Əla Malik. Əla Sami. Əla Bayram. Qəşək Bayram, qəşək. Əla Sami. Əla Sami. Qəşəniz. Əla Sami. Əla Sami. Qəşə Bayram. Əllən, əllən. Əlan izi. Əla Sami iki. Qəşək ilkin, qəşək ilkin. Yaxşı, yaxşı ilkin. Super, Eto, super. Ay, qəşək Bayram.
Ağla sen nizi. Ey. Oyna pastan. Oyna çok. Sağ sağ. Ağla Rafa. Sen niye gelsin? Ağla Rafa. Ah daha iyiydi. Ağla sen Ruslan. Ağla Ruslan. Ağla. Ağla sen Erus. Ağla nizi. Bombaçım. Ağla sen Rusla. Kırk beş. Kırk beş. Ağlasan Rusla. Yavaş itiraf eleme. Ağla Sülü. Ağlasan İlki. Ağlasan Sülü. Bomba kimi. Artı bile. Ağlasan Sülü.
İştiraf eləməyin. Eləməyin iştiraf. Əla sən Ruslan. Əla. Əla sən. Əla sən. Ay qəşək necə qəşək. Əla necə. Əla necə? Əla son Rafa! Əla siz ikinizdən.